Əsirlər və etkin düşmüş, gürov götürülmüş vətəndaşlarla əlaqədar dövlət komissiyasında toplanmış materialların təhlili zamanı 21 yaşlı Azərbaycanlı gənc atəkçi Fərhəd Rəhmanovun əsirlikdə qəhrəmanlıq və dəyanət nümayiş etdirməsi faktı diqqətə gəlbətmişdir. 1991-ci ilin dekabr ayının 7-sində Şəhidlər Xəyalanında anıtmə yerasından sonra biz Şəhər şəhərinə ezam olunduq yol şə getməyimiz başladı Şuşada birinci daşaltından. Dekabr ayının 20-sində biz Xərcəhan kəndinə meydan olunduq. Xərcəhan kəndində çox sərt müvəqqətlər var idi orada. Xan kəndinlə üzbəz idi. Çox ağır yer idi, həddindən artıq. Amma yaxşı da strateji mövqe idi. Sözümü mən çatdırıram. Bizim balaca qardaşımız Fərhəda yerli sakin idi. Yəni ki biz müasiriyyət düşəndə Fərad da bizim yanımızda idi. İş günləri bizdən qabaq da uşaqlar var idi. Hansı tağımı ki biz dəyişmişik. Fərad orada da uşaqlara kömək eləyirdi. Bu oğlan əlbəttə məndən bir posta e, bir iki gecələ məndən buruldu əlbəttə silahımı verdim. O silahı yox idi. Və sonra e, gecələr yatmırdı bu oğlan. Mən mərtəl qalırdım ki. Elə gedirdim, ay kimdən durubsan? Məsələn mən Əbdülriz Əbdüləzimdən soruşurdum. Əbdüləzim sən kimdən durmuşdun gecə? Deyir Fərhadla. Gəlirdin Fərhad yenə məndən Fərhad dururdu. O axırda bu köməklik elədi oğlan su yaxşı döyüşlərdə iştirak edirdi. Ermənilər oturduğu yerlər ki var idi, onları gecə ilə, yəni gedib biz ordan o qənimət götürdüyümüz yəni silahları bizə o təklif elədi və qorxmadan irəli düşüb bizə buların pozisiyaları, harda oturduqları Hansı yerdə olduqlarını acan bircə-bircə bizə deməyi və o silahın qənimət götürilməy e, səbəbcarı ilə fərhad oldu. Ya mənim avtomatımı götürərdi, ya uşaqların ya maqazin doldurardı uşaqlara. Getdikcə biz sıxlaşırdıq. Həm yuxarıdan gəldirdilər, həm böyrdən gəldirdilər. 1991-ci ilin son aylarında artıq üç tərəfdən mühasirəyə alınmış Xankənd şəhəri Körküçə qəsəbəsində gedən döyüşlərdə 22 nəfərdən ibarət könüllülər dəstəsi son mövqelərini dəyişmədən vurmuş. 13 nəfər itki verməklə qəsəbə sakinlərinin mühafizədən çıxarılmasına müvəffəq olmuşlar. Yerli cəmaaddan da heç kim qalmamışdı. O vaxt ki var idi, bizə hətta gəldi başqa kənd cəmaatı da dedi ki, kömək eləyirik, süzün çıxmaquza gəlin çıxaq burda salamat adam çıxmayacaq. Ona təkliflər də olundu. Komandanımız tərəfindən, uşaqlar tərəfindən, mən özüm tərəfindən Şahi Fərad, <coughs> "Bəs sən niyə çıxmadın harda? Get çıxıb gedərdin gələsən. Bildin ki bu müasirədir ki. Dilim yox, mən çıxa bilmərəm. Ayıb olar" demiş. Çox belə ağır, yəni döyüş getdi 27-nə, -28 28-nə keçən gecə. Deməli, Ermənlər bizim Arxa tərəfdən bizə postlar alırlar. Burnunun ucun çıxarsı edib vururdular. Yəni o cürə güllə yağırdı biz olduğumuz yerə. Belə oldu ki evi partlatdılar hər bir neçə istiqamətdən. Biz yaralı olduq hamımız. Yaralı vəziyyətdə bizi Suriya-Suriyaya apardılar. Xan kəndində indi Təcidxana deyirlər mən ora gətirdilər. Həmin vaxt, yəni ki, əsir götürülən vaxt. Uşaqları görmüşəm, həmçinin Fəradı da. Ondan sonra biz bir-birimizi görməmişik. Ancaq səsimizi eşitmişük. Allah yaraq eləsin. Mən hələ bu günkü gündə o rəhmətli Fəradın səsi qulağımdan gəlmir. Yəni öğlən gününə qədər də getməyəcək. Elə bildim ki, məni dəvdlər, o, o dərəcədə. Yəni mən hə, çox həyecanlı idim. Dilirin deyirdi ki, "Yox. Qarabağ bizimdir." O sözü dedi Fərhad. Onlar Fərhadı özlərinə ram edə bilmirdi. Və Fərhad onların dediklərinin əks cavab verdiyinə görə Fərhadı on lapış gəncə verdilər. Fərhadı bizdən soruşdular o halalıdı. Biz də əvvəldən danışılırdı ki, deyəcək ki, Bərdədəndir. Erməni təsir etmişdi ki, o erməni deyirdi ki, biz səni tanıyırıq, sən falan kəsin oğlusun. Elə bir ətin onun kəsirdilər, sümüyünü sındırırdılar. Hələ elə də olmuşdu. 28 yanvar 1992-ci il tarixində Fərat Ədəd kişi evinə meydi müqabil tərəfdən alınaraq Ağdam rayon mərkəzi xəstəxanasında müayinə olunarkən Məhkəmə tibb ekspertizası tərəfindən onun bədənində hər biri ayrılıqda insan ölümünə səbəb ola biləcək 72 müxtəlif işgəncə nə baş verlənmişdir. O şahid oldu. Ancaq Qarabağı vermədi. Əlbəttə ki, onun ölümü bizim üçün, Azərbaycan xalqı üçün şərəfli bir ölümdür. O etdi ki, baxmayaraq ki nə qədər bizə ağır olsa da, biz o yükün altında yaşayırıq bizə fəxrlə yaşayırıq, başımız dik yaşayırıq ki dinəyə gətirdiyiniz evladlarımız öz torpağını necə sevirlər və o torpaq üstündə necə şəhid olublar